Türkiye'nin Harici İşler Naziri Mevlüt Çavuşoğlu Kırgızistanlı həmkarı Ruslan Kazakbayev ilə mətbuat konferansında Azərbaycanın Qarabağ qələbəsinə də toxunub. Bu barədə Hürriyet xəbər yayıb. O hər dəfə atəşkəs rejimini pozan və müharibəni istəyən tərəfin Ermənistan olduğunu vurğulayaraq İrəvanın bunun əvəzini ağır ödədiyini deyib. Paşinyan sonunda təslim olmaq məcburiyyətində qaldı. Müharibəni başladan tərəf Ermənistandır. Azərbaycan hər zaman atəşkəs tərəfdarı olduğunu göstərdi. Hər səfərində atəşkəsi pozan müharibə istəyən Ermənistan oldu. Bunun əvəzini də ağır ödədi deyə o bildirib. Nazir dünən gecə 3 ölkə arasında atəşkəs imzalandığını deyərək, buna necə nəzarət ediləcəyi barədə təfərrüatların müzakirə olunduğunu deyib. Məsələ ilə bağlı müzakirələrimiz davam edir. Bundan sonra prosesi birlikdə aparacağıq. Xeyirli olsun. Bu bir dərs olsun deyə Çin rəhbəri əlavə edib. O həmçinin daim Azərbaycanın yanında olacaqlarını vurğulayıb.